الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، نبينا محمد وعلى آله وصحبه أجمعين. اللهم علمنا ما ينفعنا، وانفعنا بما علمتنا، وزدنا علما. أما بعد، عزيز مسلمانlar، mühterem ilm tələbələri, Allahın müvəffəqiyyəti ilə mədrəsəm layihəsi çərçivəsində ilk götürdüyümüz kitabı Allahın müvəffəqiyyəti və rəhmi ilə bitirdik. Və bu kitab bilirsiniz ki, Şeyx Muhammed ibn Abdülvahabın Təfsir Kəlimət-i Təvhid kitabı idi. Təvhid kəlməsinin təfsiri kitabı və onu hörmətli Şeyx, Şeyx Salih Əl-Fəvzan, Allah onu qorusun, onun şərhi ilə bu kiçik kitabı biz oxuduq və Allahdan istəyirəm ki, Allah Taala onu biz üçün, hamımız üçün faydalı eləsin. Və bilirsiniz ki, o kitab Lə İləhə İllallah gəlməsindən idi və Lə İləhə İllallahın bəzi adlarını, bəzi fəzilətlərini və əsasən də onun təfsirini, yəni düzgün mənasını əhatə eləyirdi. Lakin, bilirsiniz ki, həm o kitabça, yəni müxtəsər idi və bəzi məsələləri tam olaraq, geniş olaraq yəni, əhatə eləməmişdi. Ona görə də lazım bildim ki, eyni mövzuda başqa bir kitabdan, başqa bir kitabçadan birinci kitabda yəni toxunulan, lakin geniş götürülməyən məsələlərdən biraz götürək, biraz oxuyaq, qoy yəni fayda tamamlansın və artıq biz Lə İləhə İllallah kəlməsinin kəlməsi haqda yəni daha geniş, yəni daha əhatəli bir elm əldə eləyək. Və artıq bununla, yəni Lə İləhə İllallah mövzusunu, yəni bu layihədə tamamlamış olaq. Yoxsa ki, deyirəm bu layihədə, çünki Lə İləhə İllallah bilirsiniz ki, yəni daim bizimlədir və daim bizim onu öyrənməyə ehtiyacımız var. Lakin bu layihə çərçivəsində ilk dərs olaraq, necə ki, İslamın ilk sözü, İslamın ilk şüarı Lə İləhə İllallahdır, həmçinin də bizim də dərslərimizin, bizim də bu layihəmizin ilk öyrəndiyimiz şey qoy Lə İləhə İllallah olsun və bunu tamamlayaq. Və ona görə də bugündən etibarən bir neçə dərsə, 2 və ya 3 dərs ərzində Şeyx Abdurrazzaq İbn Abdülmuhsin Əl-Abbad, Allah onu qorusun, onun bir kiçik kitabçası var. Kəlimətü təvhidi Lə İləhə İllallah Fədailuha və mədluluha və şurubuha və nəvaqibuha. Tövhid kəlməsi Lə İləhə İllallah, onun fəzilətləri, onun dəlalət etdiyi şey, yəni mənası, tələb etdiyi şey, şərtləri və onu pozan amillər. Belə bir adda şeyxin, Allah onu qorusun, kitabçası var və biz bu kitabçanı tam olaraq götürməyəcəyik. Oradan seçmə yerləri oxuyub tərcümə eləyəcəyik və birinci kitabda Təfsir Kəlimətü Təvhid kitabında nəyə ki götürmüşdüysə, çalışacaq ki, bu dəfə onu bu kitabdan buraxaq, götürməyək və təzə şeylər götürək. Və şeyx 5-ci səhifədən başlayırıq. Şeyx buyurur ki, Fədailu kəliməti təvhid, Lə iləhə illallah. Tövhid kəlməsi, Lə iləhə illallahın fəzilətləri. İnna li hadhihi al-kalimati al-jalilati fada'ila 'azima wa fada'ila karima wa mazaya jamma. Deyir ki, bu cəlil, əzəmətli kəlmənin
böyük fəzilətləri, əzəmətli fəzilətləri var və bir çox xüsusiyyətləri var. La yumkinu li ahadin istiqsa'uha. Heç kəs bunları tam sayıb bitirməz. Wa hiya afdalul kalimati wa ajalluha wa a'zamuha. Və bu kəlmə kəlmələrin, sözlərin ən əfzəli, ən fəzilətlisi və ən əzəmətlisidir. Və li əcliha xuliqatil xaliqatu və ursilətil rusulu və unzilətil kütub. Və ona görə, bu kəlməyə görə məxluqat yaranıb, elçilər göndərilib və kitablar indirilib. Və bihə iftaraqan nəsu ilə müminina və kuffar və suədəyi əhlil cənnəti və əşqiyəyi əhlin nar. Və deyir ki, bu kəlmənin səbəbi ilə insanlar möminlərə və kafirlərə ayrılıb. Xoşbəxt cənnət əhlinə və bədbəxt cəhənnəm əhlinə ayrılıb. Necə ki, keçən kitabda götürdük ki, Əl-Fəriqatü beynəl küfri vəl-İslam. Yəni, küfrlə İslamı ayıran kəlmədir. Sonra şeyx bəzi adlarını da burada zikr eləyəcək. La ilahe illallahın hansını ki, biz keçən kitabda götürməmişik. Ona görə diqqətli olun. Deyir ki, fəhiyyəl urvatul vusqa, o möhkəm ipdir. Vahiyyə kəlimətü təqva, təqva kəlməsidir. Vahiyyə əzamu arkəni dini və əhəmmu şüəbil imən, o dinin rükunlarının, ərkanlarının ən böyüyü və imanın şöbələrinin ən mühümüdür. Vahiyyə səbilul fəvzi bil cənnəti və nəcəti minən nar və o cənnəti qazanmağın və cəhənnəmdən xilas olmağın yoludur. Vahiyyə kəlimətü şəhədə. Baxın, təzə adlardan şəhadət kəlməsi. Və miftahu dəris səadə. Xoşbəxtlik evinin açarı. Bu da təzə adlardandır. Və aslu dini və əsasuhu və rəsu əmri. Dinin əsası, əsli və başıdır. Və fədailu hədiyil kəliməti və məvqi'uha minəd-dini fəvqə mə yasifuhul vasifunə və yərifuhul ərifun. Və deyir, bu kəlmənin fəzilətləri və onun dindəki yeri bütün vəsf edənlərin vəsfindən və bütün bilənlərin bilgisindən daha böyükdür, daha üstündür. Şəhidəllahu ənnəhu la iləhə illə huvə vəl mələikətü və ulul ilmi qaimən bil qist. La ilahe illa huvel azizul hakim. Allah Teala buyurur ki, Əl-İmran surəsi 18-ci ayədə yaratdıqlarını ədalətlə idarə edərək Allah şahidlik etdi ki, ondan başqa ibadətə haqqı olan ilah yoxdur. Mələklər də, elm sahibləri də buna şahidlik etdilər. Ondan başqa ibadətə haqqı olan ilah yoxdur. O qüdrətlidir, hikmətlidir. Və gördüyünüz kimi bu ayədə La ilahe illallahın şəhadətinin əzəmətliyi bildirir. Allah Taala buna ilk növbədə olaraq Allah Taala buna şahidlik edir və sonra mələkləri şahid gətirir, mələklər şahidlik edir və sonra da elm sahibləri. Sonra şeyx davam edir və deyir ki, وَمِمَّا وَرَدَ فِي فَضْلِ هَذِهِ الْكَلِمَةِ فِي الْقُرْآنِ الْكَرِيمِ أَنَّ اللَّهَ تَبَارَكَ وَتَعَالَى جَعَلَهَا زُبْدَةَ دَعْوَةِ الرُّسُلِ وَخُلَاصَةَ رِسَالَتِهِمْ. Və bu kəlmənin fəzilətlərindəndir ki, Allah Taala Qurani Kərimdə bu kəlməni bütün peyğəmbərlərin, bütün elçilərin dəvətinin əsası, xülasəsi qaymağı eləyib. Və bu barədə biz keçən kitabda buna toxunmuşuq və orada bir neçə ayə zikr olunmuşdu və onlardan biri də budur ki, Allah Teala buyurur: "Vələqəd bəəsnə fi kulli ümmətin rəsulən ən iəbudullahə və cətənibu tağut." Biz hər bir ümmətə, hər bir qövmə elçi göndərdik ki, onlara desinlər ki, Allaha ibadət edin və tağutdan çəkinin. Və bu mənada bir neçə ayə keçən dərslərimizdə zikr olunmuşdu.
Və onlardan daha biri də o idi ki, Allah Taala buyurur ki: "Yunazzilul malaikata bir-ruhi min amrihi ala man yasha'u min ibadihi an anziru annahu la ilaha illa ana fattaqun." En-Nahl surəsi 2-ci ayədə Allah Taala buyurur ki, o mələkləri öz qullarından istədiyinə öz vəhyi ilə göndərir ki, qullarımı qorxudun. Qullarımı qorxudun ki, məndən başqa ibadətə layiq məbud yoxdur, məndən qorxun. Bu ayəni keçən kitabda biz oxumuşduq. Və indi Şeyx Abdurrazaq, Allah onu qorusun, bu ayə barədə çox gözəl bir fayda gətirir və buyurur ki, وَهَذِهِ الْآيَةُ هِيَ أَوَّلُ مَا عَدَّدَ اللَّهُ عَلَى عِبَادِهِ مِنَ النِّعَمِ فِي هَذِهِ السُّورَةِ. Deyir ki, bu surədə Allahın öz qullarına verdiyi neymətləri zikr etdiyində, yəni ilk neymətdir. Yəni, bu surə, qardaşlar, Ən-Nəhl surəsi başdan ayağa Allahın neymətləri ilə doludur. Yəni, Allah öz neymətlərini, qullarına olan öz neymətlərini bu surədə, bu surənin ayələrində sadalayır. Və onlardan birinci, çünki bu surənin ikinci ayəsidir, əvəlidir və burada ilk neyməti sadalayır, ilk neyməti zikr edir və bu da nədir? Lə iləhə illallah neymətidir. Və ondan sonraki ayələrdə deyir, xələqə səməvəti vəl ard, yəni göyləri və yeri yarattı. Ondan sonra xələqəl insan, yəni insanı yarattı və s. Vəl ənəəmə xələqəhə, yəni heyvanları yarattı. Ənzələ minə səməyimə, göydən su endirdi. Sonraki ayələrdə deyir, yumbitu ləkum bihizzərə, yəni onunla, yəni o suyla sizin üçün əkin bitirir və s. Və səxərə ləkum leylə və nəhərə və şəmsə və qamar, sizin üçün gecəni, gündüzü, günəşi, ayı təslim edib, təsxir edib, yəni sizin öhdəliyinizə buraxıb. Və bu surə başdan ayağa nədir? Allah Taalanın nemətlərindən ibarətdir və birinci olaraq da Lə iləhə illallah zikr olunub. Və ona görə də şeyx deyir ki, fədəllə zəlikə alə ənnə təvfiqə lizəlikə huvə əzəmu ni'milləhi təalə əlləti əsbəğəhə alə ibədih. Və deyir, bu ona dəlalət edir ki, Lə iləhə illallahı demək və onu həyata keçirmək, yəni buna müvəffəq olmaq nədir? Allahın öz qullarına verdiyi, əta etdiyi neymətlərin ən böyüdür. Və ona görə də Sufyan ibn Uyeynə deyir ki, yəni şeyx burada gətirir ki, Və qalə Sufyan ibn Uyeynə, rəhiməhullah, Mə ənəmə Allahu alə əbdin minəl ibədi ni'mətən, əzəmə min ən arrafəhum lə iləhə illallah. Deyir ki, Allah qullarına lə iləhə illallahı onlara öyrətdiyi kimi, yəni bundan böyük bir neymət verməmişdi. Yəni Allahın qullarından hər hansı bir quluna verdiyi ən böyük, ən əzəmətli neymət ona lə iləhə illallahı öyrətməsidir, tanıtmasıdır. Və sonra Şeyx Abdurrazaq Qurani Kərimdə Lə iləhə illallahın fəzilətlərini zikr eləyir və bunlardan bir neçəsini biz oxuyub öyrənəcəyik inşallah, hamısını yox. Və onlardan birincisi Şeyx buyurur ki, وَمِنْ فَضَائِلِهَا أَنَّ اللَّهَ وَصَفَهَا فِي الْقُرْآنِ بِأَنَّهَا الْكَلِمَةُ الطَّيِّبَةُ. Lə iləhə illallahın fəzilətlərindən birincisi odur ki, Allah Taala onu Qurani Kərimdə الْكَلِمَةُ الطَّيِّبَةُ gözəl söz olaraq vəsf edir. Qalə Allahu Teala, Ələm tərə keyfə zərəbə Allahu məsələn kəlimətən tayyibətən kəşəcəratin tayyibə asluhə səbitun və fərəhə fissəmə tü'ti ukuləhə kullə xinin biizni rabbihə və yadribu Allahul əmsələ linnəsi ləalləhum yetəzəkkərun. İbrahim suresi 24-cü 25-ci ayələrdə Allah Teala buyurur ki, görmürsənmi Allah necə misal çəkir? Gözəl söz, gözəl ağac kimidir, hansı ki onun kökü sabit, möhkəm, budaqları isə göydədir. O, Rəbbinin izni ilə hər vaxt bar verir. Allah insanlar üçün misallar çəkir ki, bəlkə xatırlayarlar. Və bu ayənin təfsirində təfsir alimləri deyirlər ki, buradakı kəlimətən tayyibə,
Yəni, gözəl söz lə iləhə illallahdır. Onun əsli möhkəmdir, sabitdir, kökü və fərəlləri, yəni budaqları isə nədir? Səmadadır, səmaya ucalır. Sonra ikinci fəzilətini gətirir və deyir ki, vəhiyəl qavlu səbit və o həmçinin Allah Taala Quranda onu nə adlandırıb? Möhkəm, sabit söz. Fi qavlihi tealə, yusəbbitullahu ləzinə əmənu bil qavli səbiti fil həyəti dünya və fil əxirə və yudillullahu zalimin və yəfəlullahu mə yəşə. Allah Taala buyurur ki, bu da İbrahim surəsi 27-ci ayədə keçir. Allah sabit, möhkəm olan söz ilə dünyada da, ahirətdə də iman edənləri sabit saxlayır. Allah zalimları azdırır, Allah istədiyini edir. Burada əl-qavlu səbit, lə iləhə illallahdır. Sonra üçüncüsü, və hiyəl əhdu fi qavlihi tealə, lə yəmlikunə şəfəətə illə mən ittəxəd indərrahməni əhdə. Məryəm surəsi 87-ci ayədə keçən Rəhmandan əhd almayanlardan başqaları şəfayətə malik olmayacaqlar. Bu ayədə əhd, yəni şəfayət edənlərin, yəni kim ki şəfayət edəcək, onların Allahdan aldıqları əhd nədir? Təfsir alimləri deyirlər ki, bu əhd lə iləhə illallahdır. Ruviyə ən İbn Əbbəsin radiyallahu anhümə ənəhu qal, العهد شهادة أن لا إله إلا الله ويتبرأ إلى الله عز وجل من الحول والقوة وهي رأس كل تقوى. Və İbn Abbasdan rəvayət olunub ki, o belə deyir. Əhd, yəni bu ayədəki əhd, lə iləhə illallah şəhadətidir. Yəni, insan güc-qüvvətdən neynir? Yəni, onları Allaha aid edir. Yəni, lə həvlə və lə quvvətə illə billəh sözünü burada nəzərdə tutur. Yəni ki, insan deyir ki, yəni bir haldan başqa hala keçmək imkanı, həmçinin qüdrət, yəni güc-qüvvə nədir? Yalnız Allahdandır, yalnız Allahlandır. Yəni, ona yalnız Allah müvəffəq eləyir. Və sonra da deyir ki, və hiyə rəsu kulli təqva və o, yəni bu kəlmə lə iləhə illallah hər bir təqvanın başıdır. Hər bir təqvanın başıdır. Və bu əsəri Tabarani duada zikr eləyib. Və sonra lə iləhə illallahın Quranda fəzilətlərindən daha biri, artıq biz 11-ci səhifəyə keçirik. Yəni 4-cüsü və min fədailihə ənnəhə hiyyərrabitatul həqiqiyyətü ləti ictəmə aleyhə əhlü dinil İsləm. Onun fəzilətlərindəndir ki, İslam dininin əhli onun üzərində birləşib və o, onları bağlayan həqiqi bağdır. Lə iləhə illallah, müsəlmanları toplayan, müsəlmanları bağlayan həqiqi bağdır. Fə aleyhə yuvalunə və yuadun. Və onun üzərində dostluq və düşmənçilik edirlər. Və bihə yuhibbunə və yubğidun. Və ona görə neynirlər? Sevirlər və nifrət edirlər. Və bisəbəbihə asbəhəl mücteməul muslimu kəlcəsədil vəxid və kəlbunyanil marsuz yaşuddu bəduhu bəda. Və deyir, onun səbəbi ilə müsəlman cəmiyyəti bir cəsəd kimidir. Və sıx, möhkəm bir bina kimidir ki, bir-birini tuturlar. Qalə şeyxul əlləmə Muhammed Əl-Əmin Şınqiti rəhiməhullah fi kitabihi Adva-ül Bəyən Şeyx Əlləmə Muhammed Əl-Əmin Şınqiti Allah ona rəhmət eləsin, öz Adva-ül Bəyən kitabında belə deyir. وَالْحَاصِلُ أَنَّ الرَّابِطَةَ الْحَقِيقِيَّةَ الَّتِي تَجْمَعُ الْمُفْتَرِقَ وَتُأَلِّفُ الْمُخْتَلِفَ هِيَ رَابِطَةُ لَا إِلَٰهَ إِلَّا اللّٰهِ Deyir ki, ixtilafda olan və ya ayrı-ayrı olanları cəm eləyən əsl, həqiqi bağ La İləhə İlləllahdır. Ələ tərə ənə həzihi rəbitətə illəti təcmə'u l-müctəmə'əl İsləmiyyə kulləhu كأنه جسد واحد وتجعله كالبنيان يشده بعضه بعضا. Və burada qardaşlar fikir verin. Burada böyük bir fayda gətirəcək şeyx. Və deyir ki, görmürsənmi ki, bu rabitə, bu bağ hansı ki İslam cəmiyyətini
bir edir. Sanki onlar bir cəsəddir və onları bir-birini sıx tutan bina kimi edir. Atafət qulubə həmələtil arşi və mən həvləhu minəl mələikəti alə bəni ədəmə fil ard mə beynəhum minəl ixtiləf. Deyir ki, yəni sən görmürsənmi ki, bu kəlmə atafət qulubə həmələtil arşi, yəni ki, ərşi, Allahın ərşini daşıyan mələkləri və onun ətrafında olan ərşin ətrafında olan mələkləri nəyib? Yerdə olan Adəm övladları ilə bağlayıb. Halbuki onların arasında nə var? Yəni, fərqlilik var. Yəni, mələklər hara, insanlar hara? Həmçinin Allahın ərşini ən əzəmətli məxluqu daşıyan əzəmətli mələklər hara? Biz hara? Amma görün, Allah da nə buyurur? Qalə Teala, الذين يحملون العرش ومن حوله يسبحون بحمد ربهم ويؤمنون به ويستغفرون للذين آمنوا ربنا وسعت كل شيء رحمة وعلما فاغفر للذين تابوا واتبعوا سبيلك وقهم عذاب الجحيم. الله تعالى غافر سورة 7 آيدة buyurur ki, ərşi daşıyanlar və ətrafındakılar Rəblərinə həmd edərək ona təriflər deyirlər. Fikir verin, mələklərdən söhbət gedir, ərşi daşıyan mələklərdən. İndi baxın, görün nə deyir. Ona iman edirlər və iman edənlər üçün, yəni möminlər üçün bağışlanma diləyirlər. Yəni belə deyirlər, ey Rəbbimiz, sən hər şeyi rəhmətin və elminlə əhatə etmisən. Tövbə edib sənin yolunu tutanları bağışla və onları cəhənnəm əzabından qoru. Fikir verin, qardaşlar. La ilahə illallah yalnız insanları, yalnız müsəlmanları bir-birinə bağlamır. Həmçinin mələkləri də, bu əzəmətli məxluqları da insanlara yaxınlaşdırır, insanlarla bağlayır və onun səbəbi ilə mələklər bu kəlməni deyənləri deyənlər, bu kəlməni həyata keçirənlər üçün Allahdan bağışlanma diləyirlər və bu çox əzəmətli faydadır. Sonra şeyx buyurur ki, فَقَدْ أَشَارَ تَعَالَى إِلَى أَنَّ الرَّابِطَةَ الَّتِي رَبَطَتْ بَيْنَ حَمَلَةِ الْعَرْشِ وَمَنْ حَوْلَهُ وَبَيْنَ بَنِي آدَمَ فِي الْأَرْضِ حَتَّى دَعَوُ اللَّهَ لَهُمْ هَذَا الدُّعَاءَ الصَّالِحَ الْعَظِيمِ إِنَّمَا هِيَ الْإِيمَانُ بِاللَّهِ جَلَّ وَعَلَى. Deyir ki, Allah Taala bu ayələrdə işarə eləyir ki, ərşi daşıyan mələklərlə və onun ətrafında olan mələklərlə insanların, yer üzərindəki insanların arasında bağ yaradan, yəni bağlayan və onlara yer üzərindəki insanlar üçün bu gözəl salih duanı etməyə vadar eləyən nədir? Allah Cəllə və Aləyə imandır. Yəni, la ilahə illallahdır. İlə ən qal və burada yəni Şeyx Muhammed Əmin Şınqitinin sözlərini gətirirdi Şeyx Abdurrazaq və burada bəzi sözlərini buraxır və deyir ki, və bil cümləti fələ xilafə beynəl müsliminə ənəl rabitətə ləti tarbatu afradə əhlil ardı bağdahum bi bağd və tarbatu beynə əhlil ardı və səmə Hiya rabitatu la ilaha illallah. Deyir ki, və bir cümlə ilə desək, yəni ümumən desək, müsəlmanlar arasında xilaf yoxdur ki, yer üzərindəki fərdləri bir-birinə bağlayan, həmçinin yer əhli ilə göy əhlini bir-birinə bağlayan bağ, la ilaha illallah bağıdır. Fələ yəcuzu əlbəttə ənnidəu bi rabitatin qeyrihə və heç bir halda icazəli deyildi ki, başqa bir bağ, başqa bir rabitə iddia olunsun, çağırılsın. İntəhə kəlamı. Şeyxin sözü burada bitir. Və burada kiçik bir təliq, kiçik bir açıqlama eləmək istəyirəm. Burada şeyx nə demək istəyir? Yəni, insanları bir-birinə bağlayan, müsəlmanları bir-birinə bağlayan həqiqi bağ Lə iləhə illallah kəlməsidir, tövhiddir. Çünki Allah Taala buna görə insanları yaradıb, buna görə dinləri göndərib, buna görə elçiləri göndərib və hər hansı bir başqa şüar üzərində
insanları birləşdirməyə çağırmaq icazəli deyil və mümkünsüzdür. Çünki bugünkü günümüzdə şüarlar və həqiqi olmayan bağlar çoxdur. Kimi millətçilik üzərində insanları dəvət edir. Deyir, gəlin millətçilik üzərində birləşək. Kimi hər hansı bir məqsəd üzərində birləşməyə çağırır. Necə ki, bir çox hizblər, Əl-İxvanül-Müslimun və başqa hizblər nəyə dəvət edirlər? Sırf hakimiyyəti ələ keçirmək üzərində birləşməyə çağırırlar. Və buradan da onların yəni fəsadlı əqidələri və fəsadlı dəvətləri yəni üzə çıxır. O da nədir? Allah Taala bizi lə iləhə illallah üzərində cəm edir. Və kim lə iləhə illallahı doğru düzgün həyata keçirməzsə, onun tövhid əhli ilə birləşməsi, aralarında düzgün, sağlam bir bağ olmağı mümkünsüzdür. Lakin İxvan-ı Müslimin və başqaları nə edir? Onlar, yəni, eyni məqsədlərə görə və məqsədləri də bilirsiniz ki, bütün dünyada, bütün ölkələrdə, əgər harada varlarsa, oradakı hakimiyyəti ələ keçirməkdir, oradakı kürsünü, hakimiyyət kürsüsünü ələ keçirməkdir və onların çağırışları nədir? Lə iləhə illallah üzərində deyil. Və onların batil qaydalarından da odur ki, deyirlər ki, gəlin, birləşək, çünki bizim məqsədimiz eynidir, bizim əqidəmiz ayrı olsa da birləşək və yəni ittifaq etdiyimiz şeydə birləşək və ittifaq etdikləri də nədir? Hakimiyyət və ixtilaf etdiyimiz şeylərdə isə bir-birimizə üzr gətirək. Və bu da batil bir qaydadır, qardaşlar. Və bu, Şeyx Məhəmməd Əmin Şinqitinin də sözündən bu aydın olur. Batil bir qaydadır. Yəni, onların etdiyi kimi qəbirlərə ibadət edənlərlə, insanlara ibadət edənlərlə, yəni, tövhiddən kənar olanlarla, şirk əhli ilə tövhid əhli heç vaxt birləşə bilməz. Lakin görürsünüz ki, kim fikir veribsə İxvan-ı Müslümin tarixinə, görəcək ki, onlar tarix boyu rafizlərlə də yəni, yaxın olublar, bir olublar və sufilərlə də və başqa batil şirk cəmaatlarla da, firqələri ilə də. Və ona görə də onların işləri, onların məqsədləri heç vaxtda lazım olduğu kimi uğur qazanmayıb və qazanmayacaqdır. Çünki Şeyx necə ki deyir, Lə iləhə illallah insanları bir-birinə bağlayan, müsəlmanları bir-birinə bağlayan yeganə bağ, düzgün, həqiqi bağ məhz nədir? Lə iləhə illallahdır. Və sonra Şeyx 5-ci fəziləti gətirir və deyir ki, وَمِنْ فَضَائِلِ هَذِهِ الْكَلِمَةِ أَنَّهَا أَفْضَلُ الْحَسَنَةِ Və bu kəlmənin fəzilətlərindən də odur ki, o, həsənətlərin, yaxşılıqların ən üstünü, ən əfzəlidir. قَالَ اللَّهُ تَعَالَى Mən cəə əbil həsənəti fələhu xayrun minhə. Ən-Nəml surəsi 89-cu ayədə Allah Taala buyurur ki, kim həsənətlə, yəni yaxşılıqla gələrsə, ondan xeyir tapacaq, ona xeyir olacaq. Və qəd varədə ən İbn-i Məs'udin və İbn-i Abbasin və Bi Hureyrətə radiyallahu anhum və qeyrihim ənəl muradə bil həsənə lə iləhə illəllah. Və şeyx deyir ki, bəzi səhabələrdən, adlarını çəkdiyim səhabələrdən varid olub gəlib ki, buradakı həsənə, yəni yaxşılıq deyəndə Allah Taala Lə iləhə illallahı nəzərdə tutub. Burada həsənənin mənası Lə iləhə illallahdır. Və ən İkrimətə rəhiməhullah fi qavlilləhi əzzə və cəl mən cəə bil həsənəti fələhu xayrun minhə qalə qavlu Lə iləhə illallah qala lahu minha khayr li'annahu la shay'a khayrun min la ilaha illa Allah va ikrima tabiinlerden olan ikrima Allah ona rahmet eylesin buyurur ki bu ayenin bayaq dediğimiz ayenin tefsirinde buyurur ki la ilaha illa Allah sözü yani burada hasene hasenat la ilaha illa Allah mənasındadır. Deyir ki, onunla gələn, yəni qiyamət günü Rəbbinin huzuruna onunla gələn xeyir qazanmış olacaq. Ona xeyir olacaq və niyə görə? Deyir, çünki Lə iləhə illallahdan yaxşı, Lə iləhə illallahdan xeyirli bir şey yoxdur. Yəni, Lə iləhə illallah ən xeyirli, ən üstün həsənətdir, yaxşılıqdır.
yaxşı əməldir. Və qəd səbətə fil musnədi və qeyrihi ən Əbi Zərrin radiyallahu anhu ənhu qal və musnəddə, İmam Əhmədin musnədində və başqa kitablarda, hədis kitablarında Əbu Zər rəvayət eləyir ki, Allah ondan razı olsun, Qultu, ya Rasulallah, əllimni əmələn yuqarribuni minəl cənnəti və yubəiduni minəl nar. Dedim ki, ey Allahın elçisi, məni cənnətə yaxınlaşdıracaq və cəhənnəmdən uzaqlaşdıracaq bir əməl öyrət. Fəqalə, İzə əmiltə səyyətən fəəməl həsənətən fə innəhə əşru əmsəlihə. Deyir və Peyğəmbər s.ə.v. buyurdu ki, əgər bir pislik eləsən, bir pis əməl etsən, yaxşı əməl et. Yəni, dərhal ondan sonra yaxşı əməl et, fə innəhə əşru əmsəlihə. O, 10 qat olacaq. Yəni, bir yaxşı əməlin, bilirsiniz ki, bir həsənətin ayədə də keçib ki, onun mükafatı 10 qatdır, 10 dəfə artırılır. Yəni, ən azı 10 dəfə artırılır. Qultu, ya Rasulallah, dedim, ey Allahın elçisi, əfəminəl həsənəti, lə iləhə illallah, lə iləhə illallah, o yaxşılıqlardandırmı, həsənətlərdəndirmi? Qalə, nəm, hiyə əhsənul həsənət. Peyğəmbər s.ə.v. buyurdu, bəli, o, ən yaxşı həsənətdir. Həsənətlərin, yaxşılıqların ən yaxşısıdır. Və bununla Şeyx Abdurrazaqın gətirdiyi Quranda olan Lə iləhə illallahın fəzilətləri bitir və biz yenə qeyd edirəm ki, hamısını götürmədik, seçdik, keçən kitabdakı olanları ixtisar elədik və bəzi başqalarını da ixtisar elədik ki, asan olsun və müxtəsər olsun və gələn dərsdə də inşallah sünnədə olan fəzilətləri barədə danışacaq. Orada da 7-dir səhv eləməmsə, bu Quranda olanlar 5, sünnədə olanlar 7 və ondan sonra da Lə iləhə illallahın şərtlərini götürəcək inşallah qısa şərhlə. Çünki bilirsiniz ki, birinci kitabda, Təfsir Kəlimət-i Təvhid kitabında Şeyx Lə iləhə illallahın şərtlərini yalnız qeyd etmişdi, bir cümlə ilə keçmişdi və şərh eləməmişdi. Və Şeyx Abdurrazaq bu kitabçada isə şərh eləyir, ona görə də onu da götürəcək müxtəsər şərhi və bununla Lə iləhə illallah mövzusunu Allahın izni ilə bitirəcəyik. Vallahu ələm və sallallahu və səlləm ələ nəbinə Muhammed.